Salam hörmətli izləyicilər, TikTok izləyiciləri, sizlər yeniden xoş geldiniz. Buyurun Gəncə şəhərdir. Gəncə şəhərində Seviş qəsəbəsində, yəni Məssədi qəsəbəsində çox əla bir yerdə, yəni belə deyim də mərkəzi yolun kənarında eyni zamanda asfalt yolun qutaracağının 50 metr məsafədə 4 sot torpaqda bax 2 otaq, 1 zal olan belə bir həyət evi satılır. Qiyməti 60.000 manatdır qiymətində mütləq razılışma olmalıdır. Hal-hazırdan avesin alt hissəsini görsünüz. Bax bu cürdür. İndi səhvə daxil oluram. Sənədi ilkin sənəddir. Eyni zamanda arxivarşi var. Bax bir zal, iki otaqdır. Ancaq bu həyət evinin yerləşdiyi yer çox əla bir yerdi. Yaxşı da demirəm, əla deyirəm. Və hal-hazırda zalını görsünüz. Zal bax bu cürdür. Necə görsünüz? Bu cürdə var. İndi isə otaqlardan birnə keçirəm zalı böyükdür. Bax bura deməli otaqlardan biridir. Təmirini necə görürsünüz? Bu cürdə var. Yenə təkrar edirəm. Deməli təxminən 20 metrliyindən 11 və 20 amar sürət keçir. Bundan başqa deməli o 21 nömrəli orta məktəbə yaxın bir ərazidir. Yenə təkrar edirəm. Seviş kəsəbəsində yerləşən asfalt yoldan bura olan məsafə, bu həyət evinə qədər olan məsafə maksimum al metrdir bu maksimumdur. Yenidən zalını sizə göstərərəm. Qiyməti 60.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. İndi isə deməli yenidən navesin alt hissəsini sizə göstərərəm. Qarşıda mətbəxdir. Bax mətbəx deməli bu cürdür. Necə görürsünüz? Bax mətbəxi bu cürdür. Elə də kiçik deyil. Bax belədir. İndi isəm deməli hamamla keçirəm. Bir balaca Bax bura hamamdır. Bax necə görürsünüz, bu cürdə var. Deməli bu hamamın bu cürdür. Bura isə bağçasıdır. Mini bağçası var. Bura bu zonadır. Görmək mümkündür. 2 ədəd subaqı var. Bura isə bax gördüyünüz kimi deməli 4 tərəfdən kubiklə hörülüb. 2 ədəd subaqı var. Bura belə bir otaqdır. Yəni letnin mətbəxdə demək mümkündür. Yəni də həmin Gəliş sizə göstərirəm. Bura isə deməli bağçasıdır. Bağçasında gördüyünüz kimi bəzi ağac çınovları var. Yenidən evin xarici görünüşünü göstərirəm. Yenə təkrar edirəm. Bu həyət evim Sevişqə səbəsində mərkəzi yoldan, yəni Aslov yolundan bura olan məsafə maksimum 50 metrdir. Eyni zamanda 11 və 20 ammaçlıqları maksimum 20 metrlikdən keçir. Orta məktəbə çox yaxın bir ərazidir. Bax belə, sizlərə uğurlar.